Avropa çempionatının F qrupunda Puskaş arenada Fransa millisi Portuqaliya ilə qarşılaşıb. 4 golün vurulduğu qarşılaşmada isə qalib müəyyənləşməyib. Portuqaliya yığmasının qollarını penaltidən dubledən Cristiano Ronaldo vurub. Fransa komandasında isə biri 11 metrlik çarmə zərbəsindən olmaqla Karim Benzema 2 dəfə rəqibinin qapısına yol tapıb. Bu nəticələrdən sonra Fransa gəldiyi qrupu 1-ci tamamlayıb. Portuqaliya isə 3 üç xalla 3-cü olaraq playoff mərhələsinə yüksəlib.